Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Çox təəssüf ki, həqiqətən də Cənubi Qafqazda gərginlik hər gün artır. Həm Azərbaycan, həm Ermənistan ciddi şəkildə silahlanır. Çox maraqlı, hətta paradoksaldır ki, heç 2019-2020-ci illərdə, yəni 2-ci Qarabağ savaşı ərəfəsində nə Azərbaycan, nə Ermənistan belə silahlanmayıb. Amma indi hər iki dövlət çox ciddi şəkildə silahlanır. Biz artıq bilirik ki, Azərbaycan 1,2 milyard dollarlıq İsraildən hərbi hava hücumu müdafiə sistemləri alacaq. Başqa yəqin ki, xarici silahlar da alınır. Çox şüman ki, daha çox Türkiyə istehsalı olan silahlar alınır. Çünki büdcəmiz, hərbi büdcəmiz birdən-birə çox artıb. Ermənistan da ciddi şəkildə silahlanır. Biz artıq mətbuatdan bilirik, yəni hələ açıq mənbələrdən bilirik ki, Ermənistan artıq həm Fransadan silahlar alır, hələlik başlayıblar hava hücumundan müdafiə sistemlərindən, radarlardan, bastion zirehli transportyorlarını alıblar və Hindistandan isə daha ciddi silahlar alırlar. Hindistandan demək olar ki, bu Amerikanın HIMARS sisteminin analoğunu alırlar, yəni reaktiv atəş sistemlərini alırlar, uzaq vuran məsafəni reaktiv atəş sistemləri alırlar. Artilleriya qurğuları alırlar və Azərbaycanın güclü olduğu bir sahəyə qarşı anti-dron abadanlıqları alırlar. Yəni konkret olaraq Hindistandan alınan demək müasir silahlar, silahların hamısı çox müasir silahlardır. Hindistan deyib keçməyək, Hindistanın müəyyən sahələrdə real inkişafı var və həmin qeyd etdiyim silahlar da hamısı demək olar ki, müasir standartlar, qərb standartlarında olan silahlardır. Ermənistan da silahlanır ciddi şəkildə. Ona görə sualınız tamamilə haqlıdır. Yenidən iki dəfə savaş yaşayandan sonra Azərbaycanla Ermənistan arasında münasibətlər gərginləşir. Həqiqətən də region barıt çəlləyinə bənziyir və bu xüsusən bizim tərəfimizdən heç anlaşılmazdır ki, biz də bu istiqamətdə addımlar atırıq. Nəyə görə? Çünki gəlin açıq danışaq. Azərbaycanla Ermənistan arasında bu savaş nəyə görə başlayıb? Qarabağa görə, eləmi? Bəli, bizim tarixi torpaqlarımızda Ermənistan dövləti qurulub, İrəvan da vaxtı ilə bizim Azərbaycan xanlığı idi və s. və ilaxır, bu barədə biz çox danışmışıq. Amma onların hamısı qalmışdı keçmişdə. Əgər 88-ci ildə Qarabağda erməni separatizmi başlamasaydı və Ermənistan da bu separatizmi dəstəkləməsəydi, bizim axırıncı savaş olacaqdı mı Ermənistanla? Yox yəqin ki. Savaş nəyə görə başlandı? Çünki Ermənistan çalışdı Qarabağı bizdən almağa. Və bu minvalla savaş başlandı və bu savaş 2-ci Qarabağ savaşında və bir ay bundan qabaq həyata keçirilmiş antiterror əməliyyatında Azərbaycanın bütün torpaqlarının erməni silahlı dəstələrindən azad edilməsi ilə başa çatıb. Yəni bizim aramızdakı mübahisə predmeti bizim xeyrimizə həll olub. İndi Azərbaycan nədə maraqlı olmalıdır? Azərbaycan məntiqlə maraqlı olmalıdır ki, Ermənistanla sülh imzalasın və Rusiyanın Azərbaycanda ilişib qalmış o dırnaqarası sülh məramlarını ölkədən yola salsın və ölkənin öz problemləri ilə məşğul olsun. Biz bu günlərdə yenə də görürük, demək olar ki, hər gün olmasa da hər həftə hansısa bir Qarabağ qazisi intihara sövq edilir. Ölkənin həddindən artıq dəhşətli sosial problemləri var. Yəqin ki, bu gün də imkan olacaq bu barədə biz danışacağıq. Yəni, onsuz da Azərbaycanın çox sayılı problemləri var və əgər biz hərb müstəvisində uğur qazanmışıqsa, indi dövlət olaraq marağımız nədə olmalıdır? Bu dəftəri qapatmaq, Ermənistanla sülh sazişini imzalamaq və ölkənin öz iç problemlərinin həlli ilə məşğul olmaq. Amma çox təəssüf ki, Azərbaycan hakimiyyəti buna maraqlı kimi görünmür və bu çox təəccüblüdür. Yəni, biz gəlin məişətdən bir misal deyim mən sizə. Bir qayda olaraq həmişə siyasətdə də, məişətdə də qaliblər istədiyini mübahisədən almış tərəf sülhdən yana olur. Siz məsələn, təsəvvür edirsinizmi ki, hansısa məhkəmə çəkişməsində istədiyi nəticəni əldə etmiş tərəf apellyasiya şikayəti versin, kassasiya şikayəti versin, üst məhkəmə instansiyasına müraciət etsin. Bir qayda olaraq kim müraciət edir prosesin davamına? İstədiyini əldə etməyən tərəf. Biz Azərbaycan olaraq bu savaşda istədiyini əldə etmiş tərəfdik.
Bizim axı davamız Qarabağ uğrundaydı. Qarabağı da biz faktiki həmin o erməni separatçılarından azad etmişik. Yəni indi biz tam bir mənalı şəkildə ürək dolusu böyük qələbəmizdən danışa bilmirik hələlik, çünki hələ ruslar ilişib qalıb orada. İndi onları da biz yola salmalıyıq, amma biz Qarabağ savaşında faktiki qalibik. Nəyə görə biz maraqlı olmayaq ki, bu səhifə qapansın, Ermənistanla sülh sazişi imzalanıb bitsin. Axı, nə qədər ki sülh sazişi yoxdur, müharibə təhlükəsi qalır. Biz nəyə görə nəzərə almırıq ki, Azərbaycanı gerçəkdən də istəməyən, regionda yeni bir müharibənin çıxmağını istəyən nə qədər maraqlı qüvvələr var? Siz gördünüzmü, demək, İsraillə Həmasın arasında bu savaş başlananda nə qədər böyük güclər var idi ki, o savaşı böyütmək istəyirdilər. Xüsusilə Rusiya və onun tərəfdarları nə qədər maraqlı idilər ki, yeni-yeni dövlətlər qoşulsun bu prosesə. Nəyə görə? Çünki Ukrayna savaşı arxa plana keçirdi. Başqa məqsədləri vardı. O cümlədən Cənubi Qafqazda yeni bir savaşın yaranmağında maraqlı olan tərəflər var. Və əgər biz də Ermənistanla birlikdə bu prosesi ləngidəcəyiksə, sülh olmayacaqsa, hər zaman müharibə təhlükəsi qalacaq. Və bu müharibə təhlükəsinə elə-belə baxmaq lazım deyil. Bəli, bu barədə açıq danışmaq lazımdır. Üçüncü Qarabağ savaşı Azərbaycan üçün faciəli nəticələr verər. Ona görə yox ki, kimsə gəlib təzədən məsələn Qarabağı ya da Azərbaycanın başqa bir ərazisini bizdən işğal eləyər. Yox, elə bir qüvvə yoxdur. Biz hərbi baxımdan Ermənistanla ediləcək bütün dəstəklərə baxmayaraq yenə də Ermənistandan güclü olarıq və bizim ordumuz onun qarşısına qoyulmuş vəzifəni yerinə yetirər. Amma sonra nə olsun? Birincisi, Allah eləməsin, yeni bir savaşa Azərbaycanı kimsə, hansısa bir avantürə ilə cəlb eləsələr, bu savaş, mən bunu deməliyəm, bu mənim vicdan borcumdur, o cümlədən hakimiyyəti xəbərdar edirəm, kifayət qədər qanlı olar. Elə belə xatırlamadım mən Ermənistan tərəfinin aldığı silahları. Bəli, bu dəfə biz çox ciddi itkilər verərik. Sonda hərbi baxımdan yenə də məğlub olmarıq, amma çox böyük itkilər verə bilərik. Nəyə görə? Kimin hansı ambisiyalarına görə minlərlə Azərbaycanlı gənc yenidən qurban olmalıdır? Biz heç dünən savaşa göndərib qazi olmuş igidlərimizə sahib çıxa bilmirik. Biz onlara sahib çıxdıqmı ki, yeni bir minlərlə insanı da göndərək ki, getsinlər kiminsə avantürasına görə, kiminsə ambisiyasına görə, kiminsə hansısa məkirli planlarına görə gedib vuruşsunlar. Axı zatən bunu hər kəs bilir ki, biz hətta uğur qazansaq Ermənistanla savaşda, Ermənistanın bugün dünyada tanınmış ərazilərinin heç bir hissəsini bizim nəzarətimizdə saxlamağa imkan verməzlər. Bu aydın məsələdir axı. Əgər bu belə deyilsə, çıxsın bu hökumətin nümayəndələri desinlər ki, yox, hansısa bir savaş olsa biz gedib haransa tutarıq və saxlayarıq. Mümkün deyil. Bəli, ola bilsin ki, ordumuz tutar. Amma Azərbaycana qarşı elə ciddi təzyiqlər olar ki, elə həmin o siyasi hakimiyyət hansı ki, ordunu göndərə bilər bu işə, həmin hakimiyyət özü məcbur olar, həmin ordunu geri çəkər, bu barədə ətrafı danışmışıq. Belə bir şey olsa, uzaqbaşı biz Rusiyaya növbəti xidmət etmiş olarıq. Çünki bizim, belə deyək də, Azərbaycan ordusunun girdiyi əraziləri sonra biz Rusiyaya tərk edib çıxarıq ki, Rusiya orada həmin o Zəngəzur dəhlizində öz PSP-sinin xüsusi xidmət orqanının nəzarətini yaratsın. Bu bizə lazım deyil, eləmi? Lazım deyilsə, biz maraqlı olmalıyıq ki, hər iki tərəf ayağını əyləcə bassın. Nəhayət sülh sazişi olmalıdır. Baxın, açıq danışıram hər kəsinə. İkinci Qarabağ savaşına qədər mən müxalifət düşərgəsində kimsə durub deyirdikmi ki, Ermənistanla sülh olsun? Necə deyə bilərdik? Əksinə, biz torpaqların qayıtmasını tələb edirdik hökumətdən. Çünki bizim torpaqlarımız işğal altındaydı. İndi biz istədiyimizi almışıq. İndi biz torpaqlarımızı azad etmişik. İndi sülh sazişinin ləngiməsi Azərbaycanın maraqlarına əlavə təhlükələr yaradır. Ona görə də Azərbaycan hakimiyyəti müxtəlif bəhanələrlə o kənar oyunçuların fitnələrinə getməməlidir. Kimisə razı salmaqdan ötürü, kimisə məkirli planlarında rol almaqdan ötürü bu sülh sazişinin ləngiməsində iştirakçı olmamalıdır. Biz sülh sazişinin imkan daxilində qısa bir müddətdə imzalanmasına nail olmalıyıq və sonra da Rusiya ordusunu Azərbaycandan yola salmalıyıq. Azərbaycan xalqının
Azərbaycan hakimiyyətinə yeni bir avantura üçün imkan vermək fikri olmamalıdır.